Quba Dibadoğlu ev dustaqlığına buraxılıb. Bu barədə Nikola onun vəkili Bəhruz Bayramov məlumat verib. Xatırladaq ki, ötən həftə Quba Dibadoğluya Cinayət Məcəlləsinin 204.3.1 saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədildikdə və 167.3.1-ci dini ekstremist materialları hazırlama, saxlama və ya yayma maddələri ilə yekun ittiham elan edilib. Yaxın günlərdə məhkəmənin başlanacağı gözlənilir.